2008-ci il yanvar ayının 9-unda 3 nəfər naməlum şəxs Bakı şəhəri Binəqədi rayonu Mircəlal küçəsi 115 mənzil 54 ünvanda yaşayan Firavan Məmmədovun evinə silahlı basqın edirlər. Ev sahibinə, onun həyat yoldaşı və azyaşlı uşağına güc tətbiq edərək onlar 8500 manat və qızıl zinyət əşyalarını ələ keçirirlər. Mənzili tərk edərkən gözlənilmədən zərər çəkən quldurlarla əlbəyaxı olur və onlardan ikisinə kesici alətlə müxtəlif xəsarətlər yetirir. Daxil olmuş məlumatla əlaqədar hadisə yerinə Binəqədi rayon polis idarəsinin əməkdaşları gəlir. Hadisə yerinin müayinəsi zamanı qarət olunan qızıl əşyaların bəziləri blokun pilləkənlərində aşkar edilir. Bu, naməlum şəxslərin mənzildən tələsik uzaqlaşmasına dəlalət edir. Sorğu-sual olunarkən zərər çəkənlər basqın edənlərin 3 nəfər əllərində tapanca və bıçaq olmasını bildirirlər. Fakt üzrə rayon polis idarəsinin istintak şöbəsində həmin tarixdə cinayət məcəlləsinin 181-ci maddəsi ilə cinayət işi başlayır. 7-ci polis bölməsi və idarənin cinayət axtarış şöbəsi əməkdaşlarının birgə əldə etdikləri əməliyyat məlumatları əsasında sözügedən cinayətin törədilməsində şübhəli bilinən Naxçıvan Muxtar Respublikasının sakinləri Ələsgər Kərimov və Zaur Nağıyev tutulurlar. Saxlanılan şəxslər cinayəti etiraf edirlər və ayın 12-sində şəhər prokurorluğu tərəfindən cinayət işi istintaqın davam etdirilməsi üçün Bakı şəhər baş polis idarəsinin istintaq idarəsinə göndərilir. Yanvarın 17-sində cinayətin 3-cü iştirakçısı Ruslan Allahverdiyev həbs olunur. Aparılmış istintaqla müəyyən edilir ki, tutulan şəxslər Nailə Kruqliyevanın əvvəlcədən verdiyi məlumata əsasən xalası qızının yaşadığı 9-cu mikrorayondakı mənzilinə silahlı basqın ediblər. Axşam saat 21 radələrində onlar Mircəlal küçəsi 115 mənzili 54-də qanunsuz daxil olaraq tapanca və silah qismində istifadə etdikləri bıçağı ev sahibləri Firavan və Nailə Məmmədovlara, o cümlədən azyaşlı uşağa tədbiq edərək 8500 manat pulu, 4500 manat dəyərində qızıl zinyət əşyalarını və Nokia N76 markalı mobil telefonu ələ keçiriblər. Əvvəl şahid, sonra isə şübhəli şəxs qismində dindirilən Nailə Kruqliyeva, Ruslan Allahverdiyev ilə müxtəlif ünvanlarda kirayədə qaldığını bildirir. Nailənin sözlərinə görə onların kirayə və yemək pullarını anası ödəyib. 2007-ci ilin dekabr ayında söhbət zamanı Ruslan nə vaxta kimi onun anasının hesabına dolanacaqlarından şikayətlənib və söyləyib ki, imkanlı adam tanıyırsa desin, gedib qorxudub pul alsınlar. O, Ruslanın təklifinə əvvəlcə razı olmayıb, sonradan yoldaşı, bu işdə onun adı olmayacağını dediyinə görə razılaşıb və öz xalası qızı Nailənin yaşadığı evi Ruslana göstərib. Dekabr ayında əvvəlində də o dedi ki, mənə bəs evdə, harbi, nə, kim imkanı kimi tanıyırsan da bəs mamanın çox da belə nə qədər mamam mən bizi dolandırsa ona görə də ki, gedim mən üç gün, mən də birinci istəmirdim, şey deyim ki, xalam qızıdır ona görə. O da dedi ki, qorxma da, sənin adın olmayacaqdır, belə. Nə iş görmək istəyirdi ki? Evi də baskın edin. Baskın edin, hə. Aradan bir neçə gün keçmiş, yəni yanvarın 9-unda Ruslan evə gec qayıdıb və Nailəyə göstərdiyi mənzilə baskın etdiklərini bildirib. Nailə hadisənin kimlərlə törətdiyini soruşduqda Allahverdiyev bu işi Zaur və Ələsgər adlı şəxslərlə gördüyünü deyib. Yanvarın 9-u Ruslanın evə gedibdir. Bu il yanvarın? Hə, bu il. Gedibdir, mən bilmirdim. Sonra gəldi evə gecə 11-də. Dedi ki, belə-belə iş kəsədilmək belə. Sonra səhərsi gün televizorda görəndə... Gedib gelmiş evə, hə? Hə, deyib ki, gedib gelmiş evə, amma heç kəsə demədi. Sonra səhərsi gün televizorda görəndə qorxdu da. Hadisəni göstərdilər televizorda. Göstərdilər, o qorxdu. Biz getdik, ev tutdu o, orada qaldı. Sonra ayın... Gizləndiniz o vaxt, hə? 17-si polis əməkdaşlar tutdu da. Əvvəl bir evdə qaldınız, 3 gün. Sonra öbürsü evdə. Sonra başqa evə dəyişdiniz yerinizi. Sonra da tutulmuş. Başa düşürsünüz də, yəqin ki, etiraf edirlədiniz ki, əməliniz cinayətdir, cinayət törətmişsiniz. Öz xalanız qızının evini, yerini Ruslana göstərməklə, əvvəlcədən bilirsiniz ki, onlar bu evə baskın eləmək istəyirlər. Məqsədləri də pul, qızıl və s. qiymətli əşyalar ələ keçirmək olur. Sizin bu arada aranızda söhbət olursa da, çox belə ətraflı o mənə heç vaxt şey eləməyibdir, onu belə deyib də. Ki, evə girəcək, hə, qorxudur,
götürüp tezle çıkaracak. Başka hiçbir şey eləməyəcək. Neye göre siz razılaşırdınız? Öz xalanızın evine belə bir silahlı baskın törədilməsinə razılıq verirdiniz. Özünüzü ben bilmirdim de belə olacaktı. İstintakın gedişatında Ruslan Allahverdiyevin 2004-cü ildə Cinayət Məcəlləsinin 177-ci, yəni oğurluq maddəsi ilə 3 il 6 ay müddətinə məhkum olunması məlum olur. Keçirmiş əməliyyat tədbirlərinə baxmayaraq cinayətin aləti olmuş tapanca və bıçaq aşkar edilmir. İstintak Ruslan Allahverdiyev, Ələsgər Kərimov və Zaur Nağıyevin məsuliyyətini, hadisəni qabaqcadan əlbir olmuş bir qrup şəxs tərəfindən törədilməsini ağırlaşdıran, Nailə Kuruqliyevanın cinayəti hamilə vəziyyətində törətməsi isə yüngülləşdirən hal kimi nəzərə alır. Cinayət işinin məhkəmə araşdırması hakim Cavid Hüseynovun sədirliyi ilə başlayır. Prosesin ilk günü müttəhimlər zalda eləşən bir neçə şahidə öz etirazlarını bildirirlər. Koyduğu yoğunluğuna bakıyor. Utan ne? Utanmıyor. Neyin sen? Darıkma, bir tane zona girdim diyeceğim sen neyin yazsın. Darıkma. Mahir. Hadi işi sen bir de. Bak işi sen de değil mi? Bunların hamısı sizin torbalarınız. Daha Mahir. Bunların hamısının sprosunu eləyəsin. Ay həkim, ay həkim, o pulu nə götürdün, bu pul belə oğruq pulu, nə götürdün, hə? Kim yoxdur bə? Sən kişi isfəti yox desin heç bir izlə. Nəyə görürüzüm, hə? Kişi iki də yavrıqsın, bas çərə, hə? Nə danışmışdın bizdən? Nə danışmışdın bizdən? Halal yiyen oğlan idim bile götürmez mi oğruq puluydu? Dama çıkacağım şöyle, yavrumlar çıkacak buradan. Mahir Alabaşı'yı çok gizle bəsən. Çok şey oldu. Gel de, Əlis gel. Təqsirləndirilən Ruslan Allahverdiyevin sözlərinə görə, işləmədiyi üçün onların kirayə, yemək və geyim xərclərini əsasən Nailənin anası ödəyib. Yeni il ərəfəsində bir neçə gün yoldaşının anası gildə yaşayıblar. Həmin vaxt zərər çəkən Nailə Məmmədovanın valideynləri onlara qonaq gəliblər və masa arxasında ziyafət zamanı qadın qızının əri firavanın imkanlı olmasından, arvadına tez-tez qızıl əşyaları almasından, hətta bu yaxınlarda bağ evi də alacaqlarından danışıb. Bu söhbətlər ona pis təsir etdiyindən imkanlı bir adamın evini soymaq qərarına gəlib. Fikrini yoldaşına söylədikdə Nailə də ona öz xalası qızı barədə danışıb. Belə Ruslan Allahverdiyev imkan tapan kimi hər hansı üsulla onların əmlakını ələ keçirmək qərarına gəlib. Firavan Məmmədovun 4-cü mikrorayonda reklam şirkətində işləməsini və onun Niva markalı avtomaşınının olmasını öyrənib. Firavan işdən çıxıb evinə gedərkən taksi ilə onun yaşadığı binaya dək təqib edib, həyətdəki uşaqlardan onun 9-cu mərtəbədə sağ mənzildə yaşamasını bilib. Firavan mənim yaxşı işləyib, yaxşı işdə işləyib, reklam şirkətində. Ora bura ondan qabaqda elə bir şəklinin zadını görmüşdüm. Gəldi deyir ki, mənim ev almaq istəyirlər, mənim neyindirlər. Mən də fikirləşdim ki, ev almaq istəyirlər. Pulları olar da. Pulları olar, gəldim iş yerinə elə bir ki, 4-cü mikrolarında iş yeri vardı. Gəldim maşınını axtardım, soruşdum, tapdım axı. Tapdım, bu da ki, işdən çıxan vaxtı, axşam. Bir dənə Nivası var, 560. Taksi ilə düşdüm, dalacaq getdi 9-cu mikrolarında, 9 mərtəbənin qabanını saxladım. Gəldim, mənim də uşaqları su durmuşdu. Dedim, yalana dedim, qovumumdur. Neçə vaxtı gəlmirəm, bunlara getmirəm, yadımdan çıxıb alınsın mərtəbə. Mənim də uşaqları su da qayda ki, 9-cu mərtəbə sağ qapırmış. Gəldim, birincisindən baxdım. Yanvarın 9-unda yeyib içdikdən sonra sərxoş vəziyyətdə basqını həyata keçiriblər. Üzlərinə qara rəngli çeçenka idman papaqları keçirib, zorla evə daxil olandan sonra özləri ilə götürdükləri tapanca və bıçaqla ailə üzlərini qorxudaraq pulları və qızılları verməsini tələb ediblər. Firavan Məmmədov tabi olmaq istəmədiyi də Ruslan Zaurdan alışqan formasında olan tapancanı alaraq arxası ilə onun baş nahiyəsinə zərbə indirib.
Səslərinin sonradan tanınmaması üçün onlar işarələrlə hərəkət ediblər. Firavan Məmmədov zərfin içərisində olan pulu, onun arvadı isə müxtəlif növ qızıl əşyalarını gətirərək onlara verib, qızılları zaur gödəkçəsinin ciblərinə yığıb, səs-küy salmamaq üçün zərər çəkənlərin əllərini bağlayıblar. Allahverdivin dediyinə görə, axırda necə olubsa, ev sahibi mətbəxtdə Ələsgərə müqavimət göstərərək onu yerə yıxıb və bıçaqla yaralayıb. Ruslanla Zaur onun köməyinə getdiyidə Firavan Məmmədov ət baltası ilə Nağıyevədə ardıcıl xəsarətlər yetirib. Vəziyyətin mürəkkəbləşdiyini görüb, hadisə yerindən qaçaraq Tolstoy küçəsi 55 ünvanda Ələsgər Kərimovun kirayə qaldığı mənzilə gəliblər. Deyirsən qismən nə demək təqsirimlə? Tam verilən əməlləri etiraf elədiniz, danışdınız ki, belə olub. Yəni, cinayət eləmişəm, demirəm. Sən qanunda bu etiraf eləmək səmin peşmançılıq büngürləşdirici qaldı. Sən üçün deyirəm. Yo, indi Allahın olsun elə sözlər deyir, vallahi heç yarısından çoxun başa düşür. Bu əsas məsələ bu hüküm eləmişsiniz, indi deyirsən, zarifqaq da tapança, qatçaq. Və evdən pul qızılıb. İttiham budur, orada təsdiq edirsən ki, qızılıb və pul götürdük, getdik. Yani bu niyə qismən olur ki? Yəni, bilmirəm, Allah haqqı söz danışsın. Mahiyyətin belə bilmir, deyirsən də belə. Necə? Qismənin mahiyyətin bilmirsən, deyirsən. Yəni, nə demək olduğunu beləmsin, dəqiqliyini bilmirəm. Ama hamısını etiraf elədən tanım. Yəni, beləmsin, cinayət eləmişəm, demirəm, eləməmişəm. Yəni, belə başa düşmüyorlar mı, tam etiraf edirsən? Tam bəli. Yəni olan hadisələri tamamilə danışırsan, boynuna götürürsən ki, bu cinayəti eləmişik. Eləmişik. Yəni, ona görə deyirəm ki, qismən dedim, bayaq dedin qismən. Yox, başa düşmürəm. Yenə sözlər danışırsınız, yarısından çoxunu başa düşmürəm. Hə, hüquqi dildə başa düşmürəm. Başa düşmürəm. Yəni, məsələ ilə bağlı bu deyirsən ki, evə getdik, evi getdik, tapdım, axtardım. Tək getmişdən axtarmağa yedim. Bəli, tək getmişdim. Bu, qadına nələr olub evin yeri məsələsində? Hansı qadın? Nailə. Onun heç bir rolu olmuyor. Yerin desən və yaxud deməsən, evin yerini. Yox, yox, oturmuşdur elə evdə. Bu yeni ildə xalası. Yox, danışıqların yox. Evin yerini gedib tapanda soruşuram. O gedib, səninlə gedib. Yox, yox, getməyib. İstintaqda bu barədə nə deyirsən? Kim mən? Hə, müstəntib soruşanda. Can prokuror, birincisi, yəni izahatı vermişəm mən. Sonradan gəldi müstəntib, elə verdiyim izahat yoxdur. Hə. Verdiyimiz adı təzdən mənə oxuyur, deyir ki, Ruslan bura qol çək. Mən də ki, ilə götürüb qol çəkmişəm, sonradan abibon deyirlər, ulan nə deyirlər. Kamat. Ofşun, o gəlib, baxıram ki, heç biri mən verdiyim, o ifadə deyirlər, ofşun, heç biri yazılmıyor. Yox, qadının səninlə o evi göstərməyə geçməsi barədə bir şey yazılmışdı orada. Harada? Yox, mən latın dilini oxuya bilmirəm, latın dilini oxuya bilmirəm. Rusiyonu qutarmışam. O... Zajqalka deyirsən, tapança idi, zajqalka idi. Zajqalka, hə. Oxşuyurdu tapança. Hə, oxşuyurdu. Durub, bəs bıçaq? Bıçaq balaca bir bıçaq idi. Yadında mı bıçaq kimdə olub, zajqalka kimdə olub? Yo, yadında da idi, içkiliydi. Amma mən vurmuşam bunu. Durub, o götürdüyünüz pulu məbləği yadındadır mı, nə qədər olub? Bəli, yadında. Nə qədərdi? 2000-3000 manat pulu idi. 3000 manat? Bəli. Amma çox göstərir. Sonra o qızıl məsələləri, qızıl nə olur? Qızıl, cənab prokuror, bir dənə sepi idi, bunun üstündən çıxartdı. Bir dənə şey idi, sırqa idi, bir dənə sal idi, deyirsən elə o əlindəki saldır. Bir dənə idi. Yəni, bir dənə də üzük var idi, ağ üzük. Ancaq üstündən götürdüyləriniz, ya meyvelin arasından, ya hardansa götürdünüz? Yox, mən elə bunları gördüm, elə evə gəlində də elə o idi, konkretin arasında da ki, 3000 manat pul idi. Bəs o telefon? Mən də telefonu getmiş. Telefonda nə elədiniz onları, pulu, qızılı telefonu? Pulu, qızılı heç də top, pulu şeyləri. Kimə nə düşdü oradan? Kimə nə düşdü? Bax, bu 4 nəfərdən kimə nə düşdü? 4 nəfər də 200. Yox, burada 4 nəfərsiniz də, buradakı 4 nəfərdən. Yəni 4 nəfər, Allahın olsun, heç bilmirəm, mən təhlükəli. Düşmək başqa şey, sizdən soruşuram, mən sizdən soruşuram. Kimə nə düşüb, deyilən filan şey, kimə düşməyib, deyilən düşməyib, ona heç nə olmuyub. Sizdən soruşuruq onu. Yox, pul ortada olubdur, konvertin arasında. Pulu kimlərin arasında bölmüşsün? Kimin arasında bölmüşsün? Mən işte, dedi, stolun üstündə idi, stolun üstündə. Gəldim 200 manat bir mən götdüm. Getdim evin pulunu verdim, kirayə evin pulunu verdim. Qanındakı stolun üstündə mənim adamı bir yer götdüm, çıxdı, getdi. Yox, indi siz görürsünüz, belə bir cinayət... Dəqiqliyilə bilmiyorum da, yanımda. Belə bir cinayətə gedibsiniz, silahla, filanla, belə hadisə. İndi orada əldə olunan pula
elə-belə yanaşmaq olmur axı. Gərək pula da ciddi yanaşasınız. Bu kimə nə düşdü, kim cəmi nə qədər idi, qızıl kimə düşdü, telefon kimə düşdü. Bunları elə-belə barmaq arası ola bilməz axı baxasınız. Yox, 200 manat, 200 manat elə ki mən götürdüm. Bəs qalanı? 500 manat həkimə veriblər. Həkimə veriblər. Qalandakı yerdə mənim 2200 yoxsa 2100 manat pul qalmışdı. Oradakı biraz götürdü, çıxdı, getdi. Bəs Nailə bildi mi bu nə məsələdir, nədir? Yox, bilmirdi. Bir şey almışam, almışsam o puldan onu. Kimə? Nailə. Yox, heç də olmaz. Bəs ayaqqabı? Ayaqqabı. Ayaqqabı deyəndə ki, ayaqqabı deyəndə ki... Yox, bu puldan, bu əldə olmaz. Yox, bu puldan heç də almamışam. Pul vardırsa 3000 nə qədər, bilmirəm. Kimə nə düşdü? Görməli işçi gəldi yerə, birinci gəldi yaralı vəziyyətdə gəldi, quşumuz getmişdi özümüzdən, zar çox yaralanmışdı, çoxlu qan itirmişdi, mən də çoxlu qan itirdim, boynumun da buradan damardan ondan kəsilmiş. Pula çıxaq duran kimi, pul bizə təzədən lazımdır, ölürük qanın içində. Dedik, bəs necə eləyək, tez təzədən doktora gedək, bu da çox qan itirmişdi, zar da həqiqətən çox qan itirmişdi. Bizdən gələrdən bir tanıdığımız var, ona getdik doktora. Yox, həkimlə soruşmuram. Pulun bölünməsindən soruşmuram. Yox, pul bölünmür. Nəticədə kimə nə düşdü? Mən kimə nə düşməyini deyə bilmərəm. Pul evdə stolun üstündə qaldı. Götürdük, qalanını götürdük, getdik. Zahar demədi, borcu nədir, bu nədir? Nə? Zahar demədi, irad tutmadı ki, borcu gəlmişdə bu nə iş? Özündən getmişdi, yox. Qanın bu içindədir, kəsik-kəsik. Mən də onunla bərabər. Son nəticə, laf son nəticə. Pul kimə qaldı, qızırlar nə oldu? Elə son nəticə səhərsi günü idi tutulduq. Səhərsi, bəcə ya tutuldun, pulun axırı nə oldu? Pul bilir. Harada qaldı, kimin evində qaldı? Pul elə orada Baxçıbəkdə evində. Kimin evində? O mənim kirayə qaldığım evdə. Heç evə də mən getməmişdim, elə həmən günündə tutdular. Eşitdim, yoldaşın deyirdi, 200 manat mənə düşdü, götdüm, apardım kirayə pulunu. Yox, Ruslan çıxıb getmişdi də, doktora ikimiz getdi. Hə, görüb getmişdi, siz qalmışdınız. Hə, doktora biz ikimiz getdi, Ruslan getdi kirayənin pulunu verə, evin kirayəsinin pulunu verə. Biz də dedik ki, qızıllar var deyil, qızıllar. Qızıllar yolda tökülmüşdü. Hə, sizlə tökülmüşdünüz. Siz deyəndə üçünüz də, hə? Yox, qızıllar məndə olmur. Yox, kimdə tökülmüşdü bəs yolda? Mənim o yadımda qalmır. Yox, sağ olun. Ruslan Allahverdiyevin sözlərinə görə zərfin içərisində hamısı yüzlük əskinazlar olmaqla cəmi 3000 manat pul, qiymətli əşyalardan isə bir ədəd qızıl boyunbağı, sırğa, üzük, saat və mobil telefon olub. Əldə etdikləri puldan 500 manatı Zaurla Ələsgər həkimə veriblər, qalan hissəsini isə aralarında bölüşdürüblər. Ona çatmış puldan 200 manatı yaşadığı evin kirayəsinə verib, qalanını xərcləyib, boyunbağını və sırğanı 20 yanvar metro stansiyasının yanında satıb. Hadisədən sonra alışqan tapancanı və ona çatan telefonun yaşadığı Süleyman Rüstəmov küçəsi dalan 13 ev 10-da olan labirintlərin altında gizlədib. İddianı da qeyd olunur. 500 manat. Və 4500 manat dəyərində qızıl ziynət əşyalar. Bir ədəd də Nokia markalı telefon. Bax, nədən zərər çəkmiş bunu qədər rəqəmi iddia etsin? Desin. Əgər onu aparmamışsınız. Nə bilim, möhtəram üçün bu... Bunlar evdən çıxıb qaçanlar. Hansınız var? Bəli. Hansınız dahili pullar? Bunlar valla yadımda da yalan deyəm. Bəs qızıllar? Qızıllar məndə edirəsən. Məndə edir. Zalardaydım. İş materiallarına əsasən pul olan zərfi ev sahibindən Ələsgər Kərimov, qızılları isə Zaur Nağıyev götürüb. Onun sözlərinə görə yaralı vəziyyətdə bir təhər kirayədə qaldığı evə gəldikdən sonra o, otaq yoldaşı Pərviz Əsədova yalandan güya yol qəzasına düşdüklərini deyib. Zaurla o, xəsarət aldığından baba adlı tanışına zəng edib, həkim tapmasını xahiş edib. Nəticədə sonuncunun tanışı Şahin Novruzovun vasitəsilə Semaşka xəstəxanasında olan həkimə müraciət ediblər. Tibbi yardım göstərən həkimin qeydiyyat apardığını və polisə xəbər verəcəyini görüb, onlar soyadlarını və yaşadıqları ünvanları qəsdən səhv söyləyiblər. Bəs heç nə eləmədiniz, heç bir təzyiq göstərməniz. Necə oldu ki, sizi yaraladılar? Biz artıq evdən çıxırdıq, heç bilmədim. Adəm də heç bilmirəm. Getdi Kuxnuya tərəf, biz də evdən çıxırdıq. Gördüm, bıçaqla gəlir. İstərdim, qaçam, qaçamadım. Burdan boynumun ardından bıçaqla burada ağız üstə düşdüm.
Elə evə girdi, sonra döndüz qaçmağa, bu da bıçaqla vurdu. Pulu hardan götürdü, verdi sizə? Yadımda da pulu hardansa gətirdi, çəkmədi, zaman verdi. Nə, gətirdi, sizə verdi pulu? Gətirdi, hansısa sizə verdi şəxsən. Nə dəydi pul? Konfetin arasında. Konfetin arasında. Siz nə ilə soq pulu? Gəldi evə də attı. Yox, siz gətirdiniz evə. Yəni, şəxsən siz doğru. O yadımda qalmıyor. Yani, yolda yıxıla yıxıla, heç ayaq üstü duramıyor. Zaur Nağıyev səmimi peşmançılıq hissi çəkdiyini, zərər çəkənlərdən onları bağışlamağı xahiş edir. Onun sözlərinə görə hadisə yerindən qaçanda o bir neçə dəfə yıxıldığı üçün götürdüyü qızıl əşyaların bir hissəsi blokun pilləkənlərində və həyətdə düşüb qalıb. Ələsgərin kirayədə qaldığı evə gəldikdən sonra ələ keçirdikləri puldan ona 800 manat verilib. Həmin məbləğdən maşının kreditini ödəyib, Nokia markalı telefon alıb, 150 manat xərcləyib və 70 manat polis əməkdaşları tərəfindən yaxalanarkən üstündən aşkar edilib. Pul barədə nə deyərdilər, pul barədə? Getdi xəstəxanaya, bu tikilişlər oldu, gəldi evə, bu baks evdə. Axşam idi gəldi. Səhər tezləndi, saat 8 idi. Mən o puldan 800 manat götürdüm, getdim evə. O pulda ona görə götürdüm ki, yəni mən bir də həkimə qayıtmalıydım. Həkim mənə dedi ki, sən bir də gəl, sarğılar zatda olacaq. 800 manat götürdüm, getdim evə. Axşam idi, əmrimlə iki nəyə qoyduq, denişçisi gəldi. Əmrim də ondan yandı, mənə qoyduq, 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 qoyduq. İndi o 800 manat başqa bir şey götürdünüz mü? Xeyr. O yoldaşlarla bildin mi 800 götürdün? Bilmirəm onu. İttiham haqqında göstərilir ki, ələ keçirmiş puldan Ruslan Allahverdiyev Nailə Kurugliyeva üçün yalnız ayaqqabı alıb. Kurugliyeva özünü ona elan olunmuş ittiham üzrə deyil, cinayəti bilib xəbər verməməyə görə təqsirli bilib. Onun dediyinə görə yanvarın 9-unda Ruslan evə gec gəlib. Səbəbini soruşduqda o Firavangilin evinə basqın etdiklərini, 2800 manat pul və qızıllar götürmələrini, ona cəmi 750 manat çatmasını, Zaurla Ələsgərin yaralandığını bildirib. Nailə Kurugliyeva ibtidai istintaq vaxtı həbsə alınacağı ilə hədələdiyindən qorxduğu üçün yalan ifadə verdiyini qeyd edir. O, müstəntiqin ona təzyiq göstərdiyini və ifadələrinin sonunda onu məcburiyyət qarşısında qol çəkdirdiyini bildirir. Burdan görünür ki, müstəntiq sizin haqqınızda çox obyektiv, müstəntiq prokuror məhkəmə çox obyektiv mövqedir. Əlbəttə, onların haqqını itirmək lazım deyil. Sizi hamilə olmanızı nəzərə alıb, görürsünüz, mən yüksək mövqe nəzərə alıb. Sizi belə seçə bilərdilər, tuta bilərdilər. Salardılar izolyatora. Müstəntiq mənə deyir ki, yazmadım. Tələsmə. Müstəntiqin sizinlə nə qərəz görə bilər? Sizi çəkirdilər siz yazanda, danışanda. Video sonra da MBS-dən, Xataydan sonra çəkdilər. Hə, belə çəkiliş olur. Hə, məni... Bak, o çəkilişdə nə danışırdınız? Elə, o nə deyirdi, onu deyirdi. Nə deyirdi? Yəni, onun çəkilişdən qabaq dedi ki, belə-belə dinən. Birinci ərzəni yazdı, o şey, bədən. Deyir ki, elə içində qol çəkərsən. Dedim ki, elə şey olmuyor, baxı. Deyir ki, sən yazmasan, təzən sənə MVS aparacaq. Bizi görürsünüz, bana müstəntiqin, yenə deyirəm, humanist mövqeyi istintaqın necə göz qabağını yaxan. Heç kəsdə şübhə yoxdur ki, istintaq sizə humanist mövqedir dayanır. İstintaq üçün nə fərqi var idi? Üç nəfər var, dördüncü nəfər var ya yoxdur. İstintaq üçün nə mənası var idi? Hücum edənlər, quldurluğu həyata keçirənlər aydındır. İstintaqın nəyini lazım idi sizi hamilə qadını bura qoşsunlar? Necə demişsiniz, elə yazdılar, çəkdilər. Zərər çəkən Firavan Məmmədovun bildirdiyinə görə həmin axşam evdə arvadı Nailə, 5 yaşlı oğlu Turan və 3 yaşlı oğlu Nurlan olublar. Giriş qapısını açarkən 3 nəfər üzü maskalı şəxs içəri soxulub və sonra pul və qızıl verməsini tələb ediblər. Onların əllərində tapanca və bıçaq olduğunu görərək, ailə üzvlərinə xətər yetirəcəklərindən qorxub, kompüterin sirtməsində saxladığı zərfdəki 8500 manat pulu çıxardıb, onlardan birini uzadıb. Ondan quldurlar yenə pul tələb etdikdə, o pulların hamısını verdiyini deyib. Bu zaman cinayətkarlardan biri onun baş nahiyəsinə tapancanın arxası ilə zərbə vurub. Yataq otağındakı iki nəfərin həyat yoldaşı Nailənin əl qolunu bağlayıb çarpayının üstünə uzatdığını görəndə, dözməyərək yanındakı şəxsə müqavimət göstərib və əlinə keçdiyi mətbəx bıçağı ilə onun boynundan, sonuncunun köməyinə gələn ikinci şəxsə isə ət baltası ilə xəsarətlər yetirib. Əlim bütün qanı belə gərdimədi. Əlimi satın bir olsaydı ki, vedrəyi oradan yüzümü şeyin çəkdi beləsin ki, qoymadı. Tutmuşdu bu adını beləsin. Qoymadı. Koridorda hocam mən gördüm ki, o Zaur, deməli, yoldaşımın ağzını bağlayıb, bir də ki, qollarını bağlayıb. Nə ilə? Əskiydi də. Onun şarfı vardı, bir sarı şarf vardı. Onun qollarını bağlamışdı. Yaşıl əskiydi orada, nəsə tutmuşdu orada. Onun ağzını bağlamışdı.
Mən dedim ki, bəs pulu götürmüşsə çıxın gedin də, bu nə hərəkətdir də? Deyib, vırdı məni. Mən bilmem, kim vırdı, nə vırdı, çənəm, nə vırdı dedi. Yenə o şey, ələskər, saldı mənə hamam otağı. Yenə biliyorum nəyə görə saldı, furandı, yenə getdi, getdi, qoxmuyor. Qoxuyanda mənə dedi ki, bəs qolları, hə, qolları uzad, bağlamağa da görə də. Yada tutmuşdu çiğimdən, buradan. Tutmuşdu böyle çiğimdən, əlində bıçağı. Deyim ki, qollarını uzadı. Onu uzadmıydı. Uzadmıydı yandı, böyle başta böyle bulmalı bıçağını. Qarını uğurdu. Üç tane böyle burada var. Ki, mən onun əlinin altından çıxdım. O köynəyib onun əlini qaldı. O dəst, dirən dəstdi. Götürdüm o, əlimə nə düşmüşdü. Əlimə düşəndə başlayam onu vurmağa. O da ki, qışqırır oradan ki, koridor uzunlamasına baxır. Rusiyada yenə, burad, burad. Şahid qismində dindirilmiş Nailə Məmmədovanın sözlərinə görə onun əllərini Ruslanın tapşırığı ilə Zaur Nağıyev bağlayıb. Qadın silahlı basqın nəticəsində evdən 8500 manat, 4500 dəyərində qızıl əşyaların və 400 manat dəyərində Nokia markalı telefonun qarət edildiyini təsdiq edib. Uşağım deyirdi ki, mənə biz maskalarla gəliblər bizə. Mən başa düşmədim, dedim ki, bəlkə uşaqdır, zərər, kimsə zarafat edir Novobotdan sonradan. Son girdiler üç nefer maskalarını bu kadar bağlı. Yüzünü görmemişim. Soruştum yoldaşımdan ki, biz firavunlar kimdi? Böyle elərdi. Sonra gördüm ki, biri böyle tutmuştu yoldaşını bıçağında burada. Sonra oturdurdular bize kravatın üstünde. Soruştum ki, biz pul. Yoldaşım birinci defa dedi ki, yoktu. Götürdü uşağı. Sözlə soruşurdular, yoxsa işarəyla? Belə elədi, eşitmədim. Bəlkə sakit dedi, eşitmədim. Amma bunu gördüm ki, belə göstərdi ki, bu. Birinci dəfə yoldaşım dedi ki, yoxdur. Sonra götürdü, biri bilmirəm kimdi. Uşağını belə boynundan götürdü, tapanca ilə başına. Yoldaşım dedi ki, əl vurma uşağı. Durdu götürməyə də pulları. O biri gəldi, belə bıçağını tutmuşdu onu. Elə kompüterin belə üstündə açar var idi, götürdü açarını. Açdı silməsini, orada konvert götürdü, verdi. Zərər çəkənin sözlərinə görə istintaqın gedişatında onlara 1060 manat, 50 dollar, qol saatı, bir ədəd brilliant qaşlı kişi üzüyü qaytarılıb. Ziyanın qalan hissəsi ödənilməyib. Şahid qismində ifadə verən kliniki tibbi mərkəzin üst çənə cərrahiyyə şöbəsində həkim işləyən Bilal Əliyev yanvarın 9-unda cərrah kimi tanıdığı Mahir Əliyevin xahişi ilə işlədiyi xəstəxanaya gəlib, iki nəfərə tibbi yardım göstərdiyini təsdiq edir. Bunun müqabilində Mahir ona 450 manat zəhmət haqqı verib. Onun sözlərinə görə həmin şəxslər xəsarətləri yıxılaraq aldıqlarını bildirsələr də, o yaraları müayinə edərkən onların kəsici alətlə yetirilməyə xas olduğunu başa düşüb. Qeyd edək ki, istintaq zamanı ambulator qeydiyyat jurnalına baxış keçirilərkən müəyyən olunmuşdur ki, təqsirləndirilən şəxslər həkim Bilal Əliyevə özlərini yalandan Ələkbər Həsənov və Zamin Nəbiyev kimi qələmə veriblər. Ələskər Kərimovla bir otaqda qalan Pərviz Əsədov bildirib ki, hamam otağına baxdıqda selofan torbanın içərisində bir ədəd qol saatı və kişi üzüyü aşkar etdiyi üçün onları gətirib protokol əsasında polis işçilərinə təhvil verib. Əşyalar zərər çəkən Firavan Məmmədova tanınmaya təqdim olunarkən sonuncu saatla üzüyü tanıyıb və quldurlar tərəfindən ələ keçirildiyini təsdiq edib. Məhkəmə tərkibi təqsirləndirilən Nailə Kurugliyevanın hadisəni Ruslan Allahverdiyevdən eşitməsinin, cinayətin törədilməsində heç bir iştirakinin olmadığını bildirməsini özünü müdafiə və məsuliyyətdən yaxa qurtarmaq istəyi kimi qiymətləndirir. Daxili İşlər Nazirliyinin əməliyyat arayışından Şərur rayon məhkəməsinin 20 may 2004-cü il tarixli hökmündən görünür ki, Ruslan Allahverdiyev 3 il 6 ay müddətinə azadlıqdan məhrum etmə cəzasına məhkum olunub. 2007-ci il iyunun 18-də Milli Məclisin amnistiya haqqında qərarına əsasən vaxtından əvvəl azad olunub, bu səbəbdən onun az ağır cinayətə görə olan məhkumluğu nəzərdə tutulan 3 illik müddət keçmədiyindən ödənilməmiş hesab edilir. Qərara əsasən, iş üzrə vurulmuş maddi ziyanın ödənilməyən 11.400 manat hissəsi təqsirləndirilən şəxslərdən müştərək qaydada alınaraq zərər çəkən Firavan və Nailə Məmmədovlara verilməlidir.
2008-ci il iyunun 17-sində ağır cinayətlərə dair işlər üzrə Azərbaycan Respublikası məhkəməsinin hökmü ilə Ruslan Allahverdiyev 13, Ələskər Kərimov və Zaur Nağıyev 11, Nailə Quruqliyeva 6 il müddətinə azadlıqdan məhrum olunurlar. Qadının barəsində seçilmiş polisin nəzarətinin altına vermə tədbiri dəyişdirilir və o, məhkəmə zalında həbs edilir.